Bugün xanəndə Alma xanım Əhmədlinin nişanıdır. Primetime.az xəbər verir ki, xanəndənin xoş günü paytaxt restoranların birində keçirilir. Qeyd edək ki, Alma xanım şair Vüqar Əhmədin övladı, müğənni İzzət Bağırovun bacısı qızıdır. Xanəndə Azərbaycan televiziyasının solistidir. Nişandan olan görüntüləri təqdim edir. Sizə təşəkkür buyurun. Təbrik edirik. Allah xoşbəxt eləsin sizi. Xəbərləri Prime Time-ın YouTube kanalında izləyən, xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.